Tecellasının 120.2 diğer iş materyalleriyle tam sırada ediliyor. İkinci il fevralın 1-də Baş Prokurorluq Qala qəsəbəsinin Xaşaxuna Bağlar massivində su quyusundan yanvarın 23-dən itkin düşən 2018-ci il təvəllüdlü Məryəm Hüseynlinin meydinin aşkar edilməsi ilə bağlı məlumat yayıb. Xəzər rayon polis idarəsi və rayon prokurorluğu əməkdaşlarının əməliyyat istintak tədbirləri nəticəsində şübhəli şəxs qismində qonşuluqda yaşayan 1990-cı il təvəllüdlü Mehman Mansurov saxlanılıb. 2022-ci il yanvarın 23-də Qala qəsəbəsinin Xaşaxuna Bağlar massivində yaşayan 1998-ci il təvəllüdlü Taliyə Allahyarov Xəzər rayon 1-ci polis şöbəsinə müraciət edərək bildirib ki, ayın 1-də qızı 2018-ci il təvəllüdlü Məryəm Hüseynlini bir müddətli qonşuluqda yaşayan Mehman Mansurova və sonuncunun qeyri-rəsmi yaşadığı Xəyalə Ağamalıyevaya təhvil verib. Müəyyən müddətdən sonra övladı ilə maraqlanmaqdan ötürü tanışının evinə getdiyi də orada heç kimin olmadığını görüb. Sonradan anladın onu, deyici, vermişəm xalam qızına. Gətirəcəm sabah bir sünü, sabah. Nənəmə də deyici, gətirəm. Elə bir şey ayın 23-ü. Deyir ki, gətirirəm, 20 dəqiqə çatıram. Ondan sonra telefona zəng çatmadı. Yanvarın 31-də əməliyyat axtarış tədbirləri nəticəsində Bakı şəhər sakini 1990-cı il təvəllüdlü Mehman Mansurov saxlanılıb. Dindirilərkən həmin şəxs bildirib ki, ayın 22-sindən 23-nə keçən gecə az yaşlı qəflətən xəstəliyi ilə əlaqədar ölüb. O da qorxduğu üçün meyidi evin yaxınlığındakı boş quyuya atıb. Hadisə yerinə cəlb olunmuş Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli əməliyyat qrupu tərəfindən təxminən 10 metr dərinlikdə olan su quyusundan az yaşının cəsədi tapılaraq çıxarılıb. Həmin o qoyunuda mən həmin o mehman tapılmamışdı. Bax özəlimlə çalmışam daşları oradan. Mən dedim ki, bu qoyunun içində nəsə var, müsbət nəsə gizlədiblər. Çünki mən burada neçə yer qalıram, o qoyunun içində o daşlar yox idi. Xəzər rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Məhkəmə tibbi ekspertizasının rəyinə görə Məryəm Hüseynlinin ölümünə beyin toxumasına qan sızma səbəb olub. İstintaqla müəyyən edilib ki, yanvarın 23-ü gecə saat 1 radələrində Mehman Mansurov qonşusu Taliyə Allahyarovun qızı Məryəm Hüseynlinin köməksiz vəziyyətindən istifadə edərək onu döyüb. Saçından tutub başını döşəməyə vurub, nəticədə aldığı ağır dərəcəli bədən xəsarətlərindən az yaşlı ölüb. Cinayət məsuliyyətindən yayınmaqdan ötürü onun tələbi ilə qeyri-rəsmi yaşadığı Xəyalə Ağamalıyevanın övladları Allahverdi və Vüsal Cəfərovlar salafana və parçaya bükülmüş meydi yaxınlıqda yerləşən su quyusuna atıblar. İş üzrə dindirilmiş Mehman Mansurov bildirib ki, 2021-ci ilin fevral ayından Xəyalə Ağamalıyeva və onun övladları ilə birlikdə Qala qəsəbəsinin Xaşaxuna bağlarında nömrəsiz fərdi evdə yaşayıb. 2017-ci ildən narkotik vasitələrdən, əsasən marixuana, heroin və metamfetamindən istifadə edib. Dostluq münasibətlərində olduğu Taliyə Allahyarov qonşuluqda yaşayıb. Taliyənin Məryəm adlı bir qızı olub. Qonşusu hər dəfə işləməyə gedəndə övladını gətirib onlarda qoyub, işdən qayıtdıqdan sonra isə uşağı gəlib götürüb. Axırıncı dəfə az yaşlını yanvarın 1-də gətirib, Məryəm ayın 22-sinə kimi onlarda qalıb. Ara bir tənbih etmək üçün uşağı döyüb. Yanvarın 23-nə keçən gecə o Məryəmin halının qəflətən pisləşdiyini görüb. Yatdığı çarpayda xırıldadıqda ona süni nəfəs verib və sinəsindən basaraq masaj etməyə başlayıb. Daha sonra Məryəmin nəbzinin vurmadığını və nəfəsinin gəlmədiyini görüb. Üzünə su vurub onu ayıltmağa çalışıb.
narkotik vasitənin təsiri altında olduğundan və məsuliyyətdən yayınmaq məqsədi ilə təcili yardıma və polisə məlumat verməyib. Təxminən 2-3 saatdan sonra uşağın paltarlarını çıxarıb, çılpaq vəziyyətdə meydini parçaya bükərək, Allahverdi və Vüsala cəsədi qonşu heyətdə yerləşən su quyusuna aparıb atmağı, üzərinə qumla mişar daşları tökmələrini tapşırıb. Sonuncular da onun tapşırdığı kimi ediblər. Həmin gün Talib bir neçə dəfə gəlib Məryəmi görmək istədiyini bildirsə də, o yalandan uşağın şəhərdə xalası gildə olduğunu deyib. Yanvarın 31-də 1-ci polis şöbəsinin əməkdaşları tərəfindən saxlanılıb. Bir neçə dəfə Zərər çəkmiş şəxsin hüquqi varisi Günel Hüseynli ifadəsində göstərib ki, 2017-ci ildə sosial şəbəkə vasitəsilə Tale Allahyarovla tanış olub. Bir ildən sonra Məryəm adlı qızları dünyaya gəlib. İlk vaxtlarda münasibətləri yaxşı olsa da, sonradan aralarında ailə məişət zəminində mübahisələr yaranıb. Buna əsas səbəb Talehin heç yerdə işləməməsi və narkotik vasitələrdən istifadə etməsi olub. 2019-cu ilin may ayında artıq yoldaşının hərəkətlərinə dözə bilməyərək, övladını Talehin himayəsində qoyaraq çıxıb gedib, bir müddət anası gildə yaşayıb, sonra isə kiraya ev tutub. 2020-ci il oktyabrın 13-nə kimi Talehlə əlaqə saxlamayıb, uşağı haqqında heç bir məlumatı olmayıb. Həmin gün Əhmədli metro stansiyasının yaxınlığında marketdən çıxan yoldaşı ilə rastlaşıb, Taleh barışmaq istədiyini bildirsə də, heç vaxt onunla barışmayacağını deyib. Bu zaman Taleh cibindən çıxardığı bıçaqla ona zərbələr endirib. Yaralı vəziyyətdə 3 saylı şəhər klinik xəstəxanasına çatdırılıb, keçmiş yoldaşı isə polis əməkdaşları tərəfindən saxlanılıb. Sağalandan sonra anası gillə birlikdə Türkiyəyə gedib. 2021-ci ilin dekabr ayında Bakıya qayıdıb, övladından imtina etməsi ilə bağlı notariat kontorunda ərizə yazıb. Əslində, uşaqdan imtina etməsinə Talehin Məryəmin sənədlərini düzəltdirmək istəməsi səbəb olub, çünki həmin vaxta qədər övladı onun soyadını daşıyıb. Mehman Mansurov qala qəsəbəsində yaşadıqları müddətdə onların qonşusu olub, Taleh kimi narkotik vasitələrdən istifadə edib, dəfələrlə onların birlikdə narkotik maddələr qəbul etdiklərinin şahidi olub. 2022-ci il fevralın 1-i saat 21 radələrində işlədiyi mağazadan çıxıb evə gedib. Evdə olanda sosial şəbəkələrdə Məryəmin ölmüş halda quyudan tapılması xəbərini oxuyub. Günel Hüseynli əlavə edib ki, birlikdə yaşadıqları vaxtlarda Talehin qızlarına qarşı münasibəti mehriban olub, amma ayrıldıqdan sonra keçmiş yoldaşı özünü və Məryəmi öldürəcəyini bildirib. Hətta Taleh bıçağı uşağın boğazına sıxıb qayıtmayacağı təqdirdə Məryəmi öldürəcəyi ilə bağlı videolar çəkib ona göndərib. Şahid Xəyali Ağamalıyeva ifadəsində göstərib ki, heç yerdə işləmir, evdar qadındır. 2006-cı ildə ailə həyatı qurub. Nigahdan 2007 və 2008-ci illərdə Allahverdi və Vüsal adlı övladları dünyaya gəlib. 2019-cu ildə birinci ərindən rəsmi qaydada boşanıb. Boşandıqdan sonra övladları ilə Xaşaxuna bağlarında yaşayıb. Mehman Mansurovla 2021-ci ilin fevral ayında tanış olub. Mehmanla münasibət qurduğuna görə valideynləri ondan küsüblər. Narkotik vasitələrdən istifadə etdiyini bir müddətdən sonra bilib. Talih Allahyarovu qonşuları və Mehmanın dostu kimi tanıyıb. Talih hər dəfə işləməyə gedəndə qızı gətirib onların yanında qoyub. Mehman narkotik vasitə təsiri altında olduğu müddətdə onu, övladlarını və hətta qonşusunun qızını da döyüb. Mehmanın bir neçə dəfə Məryəmi döyməsinin şahidi olub. Axırıncı dəfə Talih qızı yanvarın 1-də onlara gətirib. Yanvarın 23-nə keçən gecə saat 1 radələrində o Mehmanın qışqırıq səsini eşidib yuxudan ayılıb. Mehman ona Məryəmin halının pisləşdiyini söyləyib.
Yaxınlaşıb baxanda qızın hərəkətsiz vəziyyətdə qaldığını və ağzından su axdığını görüb. Mehman üzünə su vursa da uşaq ayılmayıb. Təcili yardım çağırmasını və taliyə məlumat verməsini söyləsə də, mehman hədə-qorxu gələrək bu barədə kimlərəsə məlumat verəcəyi təqdirdə onu övladları ilə birlikdə öldürəcəyini deyib. Sonra harasa çıxıb gedib və təxminən 3 saatdan sonra qayıdıb. Uşağın meydini parçaya bükərək Allahverdi ilə Vüsala verib, aparıb meydi yaxınlıqdakı su quyusuna atmaqlarını tapşırıb. Onlara narahat olmayın, bunu siz etsəniz, az yaşlı olduğunuza görə sizi məsuliyyətə cəlb etməyəcəklər deyib. Oğulları da Məryəmin meydini aparıb mehmanın dediyi quyuya atıblar. Daha sonra mehman onu və uşaqlarını Yasamal rayonuna aparıb. Yanvarın 29-unda mehman ona övladlarını da götürüb anası ilə getməsini tapşırıb. Ayın 31-ində mehmanı tutublar. Daha sonra onu uşaqları ilə birlikdə polis şöbəsinə aparıblar. Xəyalə Ağamalıyeva qeyd edib ki, az yaşlını mehman döyərək öldürüb. Heç bir səbəb olmadan uşağa işgəncələr verib. Bir neçə dəfə qızın saçından tutaraq onun başını döşəməyə çırpıb. Dəfələrlə ona uşağı atasına qaytarmasını deyib. Mehman isə buna məhəl qoymayıb. Yoldaşı az yaşının öldüyünü bildirdikdən sonra o Məryəmin nəfəs alıb almadığını yoxlamayıb. Qorxduğu üçün heç kimə bu barədə məlumat verməyib. Uşağın ölümündə onun iştirakı olmayıb. Şahid Allahverdi Cəfərov bildirib ki, qardaşı Vüsallı birlikdə Bilcəh qəsəbəsində yerləşən 11 nömrəli məktəbdə oxuyublar. Yanvarın 23-nə keçən gecə Məryəmin ağlayan səsinə yuxudan oyananda uşağı çılpaq vəziyyətdə mehmanın qucağında görüb. Mehman Məryəmin üzünə və başına zərbələr vurduqdan sonra qızın halı pisləşib. Onun anasının az yaşının ölümünə aidiyyatı olmayıb. Uşaq öləndən sonra mehmanın göstərişi ilə o qardaşı ilə birlikdə meydi aparıb quyuya atıb. Üzərinə qum və mişar daşları töküblər. Bunu etməyəcəkləri təqdirdə mehman onları da döyüb öldürəcəyini və həmin quyuya atacağını bildirib. Onlar da qorxularından Mansurovun dediklərini icra ediblər. Şahid Tali Allahyarov ifadəsində göstərib ki, qızı Məryəmlə birlikdə yaşayıb. Yanvarın 1-də qızını aparıb qonşusu Mehmangilin evində qoyub, özü isə işləmək üçün Kürdaxanı qəsəbəsinə gedib. 4 gündən sonra o evə qayıdıb. Yanvarın 23-də nənəsi Mehmana zəng vuraraq Məryəmi evlərinə gətirməsini bildirib. Qonşusu uşağı xalası ilə apardığını və gedib onu gətirəcəyini bildirib. Lakin gün ərzində ondan xəbər çıxmayıb. Buna görə də axşam nənəsi nəvəsinin qonşuluqda yaşayan şəxs tərəfindən oğurlanması ilə bağlı Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə məlumat verib. Günel Hüseynlinin prokurorluğa təqdim etdiyi video görüntüdə Məryəmin boğazında olan kabeli o dolayıb, bir ucunu tavanın taxtasına bağlayıb, eyni zamanda uşağın ayağının altına stul qoyub. Boğazına bıçağı sıxıb ki, Günel fikrindən daşınıb geri evə qayıtsın. O yalnız qadını qorxutmaq istəyib. Özü dəfələrlə Məryəmi döyüb, yanan siqareti bədəninə basıb söndürüb. Uşağına qarşı etdiyi kobud hərəkətlərə görə çox peşmandır. Bildiyinə görə Məryəmi mehman döyərək öldürüb. Şahid qismində dindirilmiş məhkəmə tibb eksperti Yusif Sürətov bildirib ki, Məryəm Hüseynlinin meydi salafana və parçaya bükülüb. O quyuya atılanda artıq sağ olmayıb. Üzərinə qum tökülməsi və daş parçalarının atılması ölümündən sonra xəsarətlərin yaranmasına səbəb olub. Qeyd edək ki, ayrı icraatda Cinayət Məcəlləsinin 133.2.4-cü işgəncə vermə, yetkinlik yaşına çatmayan, habelə köməksiz vəziyyətdə olan şəxsə qarşı törədildiyidə maddəsi ilə başlanılan cinayət işi üzrə cinayət məsuliyyətinə mərhumun atası Tali Allahyarov cəlb olunub. Xəzər rayon məhkəməsinin hökmü ilə Allahyarov 3 ilə 6 ay müddətinə azadlıqdan məhrum olunub. Mansurov Mehman Malikovun cinayət məcəlləsinin 26.3-cü maddəsi ilə təqsirləndirilməsinə dair sizə
Məhkəmə iclası davam edilir. Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən prosesdə Mehman Mansurov ittiham üzrə özünü təqsirli bilməyib. Bildirib ki, uşağa işkəncə verməyib və onu öldürməyib. Səhər saat 4 radələrində evə qaydanda bilib ki, xəyalə uşağın meydini parçaya büküb, oğulları ilə birlikdə aparıb quyuya atıb. Allahverdi və Vüsal Cəfərovlar istintaqda yalan ifadə veriblər. Onlara qoyunu qumla doldurmaq üçün bel verməyib. Polis əməkdaşları onu gecə saatlarında Yasamal rayonunda tutublar. Şöbədə döyülüb. Xəyalə ilə övladlarını da ora gətiriblər. Xəyalə ağlayaraq ondan ölümü öz boynuna götürməsini xahiş edib. Bir gündən sonra xəyaləni və övladlarını sərbəst buraxıblar. Məhkəmə Mehman Mansurovun ittihamda nəzərdə tutulmuş cinayət əməlinin anlaqlı vəziyyətdə törətməsi qənaətinə gəlib. Məhkəmə nəticəyə gəlib ki, o cinayət məcəlləsinin 126.3-cü qəsdən sağlamlığa ağır zərər vurma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə təqsirli bilinməli və cəzalandırılmalıdır. 2023-cü il aprelin 10-unda Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Mehman Mansurov cəzasını ümumi rejimli cəza çəkmə müəssisəsində çəkməklə 11 il müddətinə azadlıqdan məhrum olunub. 2021-ci il sentyabrın 3-ündə Zabrat qəsəbəsində yaşayan Şükür Mirzəyev məişət təyinatlı çapacaqla arvadı Kəmalə Mirzəyevaya 8 dəfə zərbə endirib. Ağır yaralanan qadın təcili tibbi yardım briqadasının köməkliyi ilə xəstəxanaya çatdırılıb və həkimlərin müdaxiləsi nəticəsində həyatı xilas edilib. Cinayəti törədən Mirzəyev hadisə yerinə gəlmiş 15-ci polis bölməsinin əməkdaşlarına təslim olub. 2021-ci il sentyabrın 3-ündə 3 saylı şəhər klinik xəstəxanasının reanimasiya şöbəsinə ağır yaralanan Kəmalə Mirzəyeva çatdırılıb. Göstərilən ixtisaslı tibbi yardım nəticəsində onun həyatı xilas edilib. Həmin gecə 15-ci polis bölməsinin əməkdaşları tərəfindən qadının əri əvvəllər məhkum olunmuş 1973-cü il təvəllüdlü Şükür Mirzəyev saxlanılıb. Məlum olub ki, hadisə Zabrat qəsəbəsi məhəllə 1 ev 3-də baş verib. Sabunçu rayon prokurorluğunda cinayət məcəlləsinin 29.120.1-ci qəsdən adam öldürməyə cəhd maddəsi ilə cinayət işi başlanılıb. İstintaqla müəyyən edilib ki, Şükür Mirzəyev narkotik vasitələrdən istifadə edib, ailəsində mütəmadi münaqişə yaratdığı üçün arvadı Kəmalə Mirzəyeva hərəkətlərindən bezib və onu danışdırmayıb. Sentyabrın 3-ü gecə saat 2 radələrində Zabrat qəsəbəsində yaşadığı evin mətbəxindən məişət təyinatlı çapacağı götürüb, yoldaşının yatdığı otağa daxil olub. Öldürmək məqsədi ilə çarpayda yatan qadının baş və bədəninin müxtəlif nahiyələrinə dəfələrlə zərbələr endirib. Atası Mirzə Mirzəyev hadisəni görüb müdaxilə etdiyindən cinayət əməlini başa çatdıra bilməyib. Kəmalə Mirzəyeva hadisə yerinə gəlmiş qonşuların və təcili tibbi yardım briqadasının köməkliyi ilə Sabunçu tibb mərkəzinə vaxtında çatdırılıb. Bu hərəkəti ilə Şükür Mirzəyev zərər çəkmişi qəsdən öldürməyə cəhd edib. İş üzrə dindirilmiş Şükür Mirzəyev bildirib ki, Kəmalə Mirzəyevə ilə 20 ildən çoxdur ki, evlidir. Hadisə vaxtı oğlu hərbi xidmətdə olub, qızı ailəlidir, mütəmadi narkotik vasitələrdən istifadə edib. 2021-ci ilin avqust ayından sentyabrın 2-sinə kimi narkoloji mərkəzdə müalicə olunub. Ayın 3-ü gecə saat 2 radələrində yuxudan oyandıqda arvadının yatdığı otağa keçmək istəyib, amma qapının bağlı olduğunu görüb. Kəmaləyə söhbət etmək istədiyini bildirərək ondan qapını açmasını xahiş edib. Cavab olaraq arvadı onunla danışmaq istəmədiyini deyib. Buna görə əsəbləşib otağın qapısını vurub sındırıb. Kəmalə bunu görüb cəld atasının yatdığı digər otağa qaçıb. Bir neçə dəqiqədən sonra atasının durub çölə çıxdığını görəndə mətbəxə keçib çapacağı götürüb. Çarpayda uzanan arvadının başına, habelə bədənin müxtəlif nahiyələrinə zərbələr endirib.
verib. Qadının qışqırıq səsini eşidib otağa girən atası heyətə qaçıb və qonşuları kömək çağırmağa başlayıb. Bundan sonra ev telefonundan təcili tibbi yardım stansiyasına zəng edib. Polis əməkdaşları gəldikdən sonra baltanı onlara təqdim edərək təslim olub. Şükür Mirzəyev əlavə edib ki, qadına zərbələr vurmaqda məqsədi onu öldürmək yox, cəzalandırmaq olub. Zərər çəkmiş Kəmalə Mirzəyeva ifadəsində göstərib ki, ailə quran vaxtdan yoldaşı heç yerdə işləməyib. Əvvəllər narkotik vasitə olan heroini inyeksiya yolu ilə qollarına vurub, son illər metamfetamin qəbul edib. Ailə üzvləri ilə agresiv davranıb, dəfələrlə onu döyüb. Hərəkətlərindən yorulub, bir evdə yaşamaqlarına baxmayaraq onu danışdırmayıb. Qaynatasının təqayüdü ilə dolana bilmədiklərindən o 2021-ci ilin əvvəllərindən dayə kimi işləməyə başlayıb. Avqust ayında Şükür narkotik vasitələrdən asılılığını tərk etmək məqsədi ilə narkoloji dispanserdə müalicə olunub. Sentyabrın 2-si saat 18 radələrində Şükür atasına məxsus telefon nömrəsindən zəng edib onu evə çağırıb. Niyə yemək hazırlamadığını deyib onunla mübahisə etməyə başlayıb. Mübahisəni böyüdüb davaya çevirmək istədiyini gördükdə öz otağına keçib və qapını bağlayıb ki, arxasınca içəri girməsin. Yoldaşı qapını açmadığını görüb getdikdən sonra o yatıb. Gecə saat 2 radələrində Şükür qapının şüşəsini sındırdıqda qorxusundan qaynatasının otağına qaçıb. Yuxulu vəziyyətdə olarkən əri balta ilə başına birinci zərbəni vurub, sonra əlləri ilə dartıb, onu çarpaydan döşəməyə salıb, üzərində oturub, onu öldürəcəyini deyib və zərbələr endirməkdə davam edib, müqavimət göstərməyə çalışdıqda əllərinə də xəsarətlər yetirib. Qaynatası otağa girib, Şükürün onu vurduğunu görüb, qonşuları köməyə çağırmaq üçün qışqıra-qışqıra çölə çıxıb. Yoldaşı atasının səs-küy saldığını görüb, onu buraxıb və heyətə qaçıb. Sonra o huşunu itirib, xəstəxanada müalicə alıb evə qayıdandan sonra qaynatası danışıb ki, oğlu arxasınca heyətə çıxıb, arvadını öldürdüyünü deyib. Qonşulardan bəzilərinin bayıra çıxdığını gördükdə, Şükür təpi ilə vurub onu yerə yıxıb. Zərər çəkmiş əlavə edib ki, barışmadığı üçün Şükür Mirzəyev qisas məqsədi ilə onu öldürmək istəyib. O, özünü müdafiə etmək üçün yalan ifadə verib. Şahid Şamil Rəsulov ifadəsində göstərib ki, sentyabrın 3-nə keçən gecə yuxudan qışqırıq səslərinə oyanıb. Çölə çıxanda görüb ki, qonşusu Mirzə Mirzəyev oğlunun gəlinini öldürdüyünü deyib qışqırır və kömək istəyir. Buna görə o, Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng edib qonşusunun arvadını öldürməsi haqda məlumat verib. Bir müddətdən sonra yaralanan qadını tibbi yardım avtomobilinə qoyub xəstəxanaya, Şükür Mirzəyev isə post-patrol əməkdaşları bölməyə aparıblar. Məhkəmə iclasında Şükür Mirzəyev ittiham üzrə özünü təqsirli bilib. Zərər çəkmiş Kəmalə Mirzəyeva təqsirləndirilən şəxsə qanuna müvafiq cəza təyin edilməsini istəyib. Məhkəmə hesab edib ki, Şükür Mirzəyevin əməli Cinayət Məcəlləsinin 29.120.2.2-ci, 2.4-cü və 2.9-cu köməksiz vəziyyətdə olan adamı xuliqanlıq niyyəti ilə və xüsusi amansızlıqla qəsdən öldürməyə cəhd maddələri ilə düzgün tövsif edilib. O, həmin maddələrin sanksiyası həddində təqsirli bilinərək cəzalandırılmalıdır. 2022-ci il fevralın 23-də Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Şükür Mirzəyev cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə 14 il müddətinə azadlıqdan məhrum olunub.